Şuşa rayonunda 5 nəfərin ölümü ilə nəticələnən yol qəzası baş verib. Hadisə rayonun Daşaltı kəndində qeydə alınıb. APS-nin adlı xəbər verir ki, Elvin Abbasovun idarə etdiyi Nissan Navara markalı avtomobil noyabrın 4-ü axşam saatlarında idarə etmənin itməsi nəticəsində yoldan çıxaraq aşıb və avtomobildə yanğın baş verib. Nəticədə avtomobildə olan sərnişinlər Kamil Qaybalıyev, Rəşad Atakişiyev, Şahbaz İsayev, Eldəniz Həsənov və Hümbət Hümbətov hadisə yerində həyatlarını itiriblər. Sürücü isə ağır yanıq xəsarətləri ilə Füzuli rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Bərdə regional qrupunun baş inspektoru, polis kapitanı Aslan Qiyaslı faktı təsdiqləyib. O bildirib ki, baş vermiş yol nəqliyyat hadisəsi ilə əlaqədar Şuşa rayon polis şöbəsində araşdırmalar başlanılıb. Hazırda istintaq davam edir. Qeyd edək ki, qəzaya düşənlər işğaldan azad edilən ərazilərdə fəaliyyət göstərən yol tikinti şirkətlərinin birinin əməkdaşlarıdır.